Şahmat üzre iki kat dünya çempiyonu Şehriyar Mehmedyarova itki yüz verir. Bir gaz haber verir ki, idmançının emsi vefat edib. Şehriyar bu barədə sosial media hesabında yazıb: Əmi, Allah sənə rəhmət etsin. Ruhun şad, məkanın cənnət olsun. Budur həyat dediyimiz şey. Bu qədərdir. Həyat ani göz qırpımında uçub gedən yaşam qədər fanidir. Bir-birimizin qədrini bilək, sevək, qoruyaq, deyə Şəhriyar Məmmədyarov bildirib.